Salam, indi mən Hibsin adsorpsiya tənliyindən, Langmuir'in izoterm tənliyindən və bet nəzəriyyəsindən danışacağım. Bunlar sırayla gedəcək, çünki bir-biri ilə bağlıdırlar. Əvvəlcə başlayır Hibsin adsorpsiya düsturu. Burada hardan gəlirik? Əvvəlcə baxaq ki, adsorpsiya nədir? Adsorpsiya zamanı bir həcm götürək, bir maddə olsun. Bura maddənin həcmi olsun, həcmi. Həcmdə, yəni burada olan hissəciklərin enerji səviyyəsi və səthdə olan hissəciklərin enerji səviyyəsi fərqlidir. Buradakı enerji səviyyəsi Y2, buradakı enerji səviyyəsi Y1-dən fərqlidir. Səbəbi nədir? Səbəbi odur ki, burada axı, məsələn, deyək ki, bu qat, olsun bu qat, olsun bu qat. Birini götürək, məsələn, burada olsun. Buradakı molekullar iki tərəfdən də rabitələri, qonşuları var. İki tərəfdən də qonşuları var, bütün hamısının. Burada da, buradakı qatda da. Amma səthdəkilər necədir? Səthdəkilərin bir tərəfdən rabitələri var. Amma bir tərəfdən tamamlanmayıb, qırılıb. Ona görə də enerji səviyyələri fərqli olur bir-birindən. İndi buradakiləri təmizləsəm. Aha, indi enerji səviyyələri fərqli olursa, deməli bizim üçün səthin ayrı bir sərbəst enerjisi var. Səthin sərbəst enerjisi var. O da elə Hibs enerjisi kimi G ilə işarə olunur və aşağısına S qoyuruq indeksinə. GS bərabər olur sigma vurulsun A-ya. Burada sigma səthi gərilməni bildirir. Bunu Hibs düsturunda görəcəyik. Hibsin, yəni səthi gərilmə düsturunda. A da burada normalda A işi bildirir, amma burada səthin sahəsini bildirir. Bunu özəl olaraq yazdım. Səthin sahəsi, amma bu səthi gərilmə. Səthi gərilmə. G nə idi burada? Səthin sərbəst enerjisi. Məhlulun konsentrasiyası dəyişərsə, burada sigma da dəyişəcək. Yəni, səthi gərginlik də dəyişir. O da hardan gəlir? Onu artıq Hibs düsturunun özündə, axırıncı formasında daha yaxşı görəcəyik. Bu da onu göstərir ki, səthdə maddə toplanır və ya azalır. Bu da adsorpsiya deməkdir. Ümumiyyətlə, adsorpsiya nədir? Molekulların səthdə aktiv mərkəzlərə dəyib tutulmasıdır. Ay, yox.